Mənim ən çox xoşuma gələn yeni bir aksesuar da mağazamıza gəlib. Yadınızdadırsa, daha əvvəllər biz bu cür aksesuarları yalnız sifarişlə hazırlayırdıq. Artıq mağazamızda da bu aksesuarlar satışdadır. Hazır formada satışdadır. Bu aksesuar da yenə cüt formada satılır. Yəni süpürgə ayrı, xəkəndaz ayrılıqda satılmır. Təndirin içərisində yəni yandıqdan sonra təmiz soyuduqdan sonra külü təmizləmək üçündür. Qulp hissəsi, bunlar hər biri metaldan hazırlanmışdı. Üzəri yanmayan boyadır. Rəng olaraq yəni bir-birini tamamlayır. Formadadır. Süpürgəni yox, amma yəni bunu xəkəndazı kömürü də götürmək üçün yenə istifadə edə bilərsiniz. Əgər təndirin içərisində köz çox olarsa, xəkəndazı salıb közü bu formada yığmaq olar. Ha, süpürgə amma yalnız və yalnız külü süpürmək üçündür. Mağazamızda bu aksesuarlar satışdadır. Kimi kim kimləri ki bu aksesuarlar maraqlandırır, WhatsApp-da yazıb qiymətləri barədə məlumat əldə edə bilərlər. İşlə bağlı, məsafə ilə bağlı dükanımıza gəlməkdə çətinlik çəkən müştərilərimiz də yenə WhatsApp-a yazıb sifarişlərini verə bilərlər. Bu cür xırda həcmli, sınmayan aksesuarları Bakının müxtəlif yerlərinə, həmçinin əksər rayonlara kargo vasitəsilə çox ucuz qiymətə də çatdırım edə bilirik.